7 gün az saytının rəhbəri Cavid Şirəliyev baş prokurorluqda hüquq müdafiəçisi Oqtay Gülaliyevə xəbərdarlıq olunmasına münasibət bildirib. Cavid Şirəliyev özünün Facebook səhifəsində yazıb. Stat, ölkədə dərəbəylik üsul idarəsinə, insan hüquq və azadlıqlarının pozulmasına qarşı etiraz səsini ucaldan hüquq müdafiəçisi Oqtay Gülaliyev hakimiyyətin sifarişi ilə təqib edilir. Bizdə olan məlumatlara görə, hüquq mühafizə orqanları tərəfindən həyata keçirilən Gəncə işində 70 nəfərdən yuxarı şəxs həbs olunub. 200 nəfərdən çox şəxs tərtər işində işgəncələrə məruz qalıb. Ən azı 8 hərbiçi işgəncələr zamanı müəmmalı şəkildə öldürülüb. Bu məlumatlar faktlarla, sənədlərlə təqsirləndirilən şəxslərin məhkəmə proseslərində verdikləri ifadələrlə tam təsdiq olunur. Hüquq müdafiəçisi Oqtay Gülaliyev əslində bunları ictimailəşdirib. İşgəncə faktlarını araşdırmalı olan baş prokurorluq işgəncə verənləri deyil, bu faktları ictimailəşdirənləri susturmaq istəyir. Məhsuna görə də Oqtay Gülaliyevin fəaliyyətini əngəlləmək üçün baş prokurorluqda ona kəskin xəbərdarlıq edilmişdir. Mən Oqtay Gülaliyevin timsalında insan haqlarının müdafiəsində duran, dövlətin və xalqın gələcəyi naminə mübarizə aparan hüquq müdafiəçilərinə, media mənsublarına, müxalif siyasiyyətçilərə və ictimai fəallara qarşı təqib, təhdid və təzyiqlərin kəskin pisləyirəm və qınayıram. Hakimiyyəti bu cür hərəkətlərə son qoymağa çağırıram.